ters kimi uzanır gülüm. Yokumdan her gece durnalar geçir. Bilmirem ne olur aradan bilim. Bele geçse sınav kuşların sesi. Denizinde sesi günde gün batar. Yubanma ezisin gel kurtar beni. Arkadan der çabuk korkuram çatar. Halıma yanan gerek, sesin düşen de yanar. Öten günler kuru, yakşı bak verme bada. Ayrılık bir denizmiş, sen uzak yaşın. Ayrılık bir denizmiş, sen uzak yaşın. Yaman darıkmışam ben senden ötürü. Bari bir sorak ver özün gelince. Yerini bilmirem bilsem gelerem. Könlümü alaram severem yine. Hezerin köksünden kalkan duman. Garaşanı büküm getirem sana. Halıma yanan görem. Yaxşı bax vermə bada. Ayrılık bir dənizmiş, sən uzaq yaşın. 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 Dağlarda duman gözəl, qaşlarını kaman gözəl. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. Ağıbdır əqlimi daşdan, keçmək olmaz bu göz qaşdan. Candan sevirəm, səni mən yaman sevirəm. Ürəkdən candan sevirəm. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. Ağlıktır əqlim,
Sen ben yaman sevirəm, ürəkdən candan sevirəm. Sen ben yaman sevirəm, ürəkdən candan sevirəm. Mənə gəl eylə vəfaya, aşıqa etmə cəfaya. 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 Xeylaq Düzəlifə, xeylaq, həm səhnədə oxumağı, duruşu, performansı oxumağı, ha Sabir müəllim? Bəli, bəli, bu başqa məsələ. Bilirsiniz nədir? Kim məsləhətə qulaq asır, səbirlə qulaq asır, o həyatda udur. Tək bizim sənətdə yox, hər bir sahədə. Böyüklərə qulaq asmaq kiçiklərin borcudur, niyə görə? Özü də gəlib o böyüklərin yerində oturmağa layiq olsun. Bəli. Bax, sən mirəsən kişi. Məsləhətə qulaq asırsan, sağ ol cinən. Sənin dayların sağ olsun. Səni dəstəkləyənlər sağ olsun. Səni bu yerə gətirib çıxardıblar, SMS veriblər. Və oxuduğun mahnılara görə də mən sənə üstünlük verirəm. Sən həmişə müraciət eləyirsən gözəl bəstəkarlarımızın gözəl əsərlərinə. Bu mahnılar əsrlər boyu oxunacaq. Yüz illər keçsə də bəli. Bəli. Mahnılar var, 2 ay, 3 ay oxunur. Gələn sezon yoddan çıxıb gedir. Amma bu oxuduğun nəğmələr. Oyandan bəri hələ səndən sonra sənin nəvələrin də ondan sonra gələcək uşaqlar da oxuyacaq mahnı ki, gözəl mahnıdır. Buna görə mənim sənə hörmətim artdı bir daha. Tənun Ulduzun 9 yarışmasını. Kim o? Kim o? Kim? O burada yeri gələndə onu danladıq, yeri gələndə onu zırnatdıq, məsləhətlər verdik. Bəli, o, beləliklə, sənin Ulduzun 9 yarışmasının bu tarixi yazdı. Kim? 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 Kim o? Mir Həsən, Mir Həsən Ağzəbədili. Təbrik edirəm, Mir Həsən. Mir Həsən, səni təbrik edirəm. Və sənin burada birinci olma, bu birinci sənsən. Birinci sən oldun. Hamı qalibdir. Hər biriniz qalibsiz təbii ki. Amma birinci birincidir. Dayan, indi birinci olmaq. Bu çox SMS-in gəldi. Təbii ki, müsiflərimizdən də xal aldın. Və bu kubok. Sənin Ulduzun bir yarışmamız olub, 2 olub, 3 olub, 4 olub, 5 olub, 6 olub, 7 olub, 8 olub. 9-un qalibi sən oldun. Söz vermişdi, birinci olacam oldu. Bu çox sağ ol. Dayısı sağ olsun. Hazırım. Buyur. Dayısı, əmisi, istəyənlər bir daha sağ olsun, var olsunlar. Nəsə deyirsən? Buyur. Nəsə deyirsən? Əvvəla hamıya təşəkkürümü bildirirəm, Namiq müəllim sizə. Bura qədər gəldiyimə görə, gəlib çıxdığıma görə, daim Azərə, Fazil müəllimə, hamısına təşəkkürümü bildirirəm. Müsiflərimizə təşəkkürümü bildirirəm. Rəhlə xanım sizə, Sabir müəllim sizə, Cavanşə müəllim sizə, Anar bəyə. Allah əmiyə də gəni gəl rəhmət eləsin, Temir əmiyə. Sizə də çox sağ olun. Bir də məni ekran qarşısında izləyən var. Mən bildim də sən deyəsən, hər dəfə fikirləsin. Rövşən əmim. Rövşən əmim, sizi salamlayıram, sizi burdan öpürəm. Çox sağ olun. Yaxşı ki, izləyirsiniz məni. Yaxşı, uğurlar sənə, Mir Həsən, sən bir daha təbrik edirəm və digər iştirakçılar, hər birinizi təbrik edirəm, hər biriniz qalibsiz.